Bərdə rayonunda məktəbli qız evlənmək məqsədi ilə qaçırılıb. Hadisə rayonun Lənbəran kəndində baş verib. Kənd sakini 1995-ci il təvəllüdlü Əzizov Nəcməddin Cəmaləddin oğlu həmkəndlisi 2002-ci il təvəllüdlü qızı qaçırıb. Məktəbli qız ailə qurmaq məqsədi ilə Nəcməddin Əzizova qoşulub qaçsa da ailə bu izdivaca narazıdır. Narazçılığımız odur ki, gəlib bizim məktəbdə oxuyan uşağımızı evimizdən oğruyub aparıblar. Uşağımızı getmişik dalıcan, atasının anasından xahiş eləmiş ki, uşağımızı gətirin, verin, nə tər lazımdır, indi bir günə qoyarıq. Bizi alladıflar, oğudublar, bir saata gətirəcək, yarım saata gətirəcək, səhər saat 8-dən axşam saat 5-ə kimi biz onları gözləmişik. Gəlib çıxmayıblar, ondan sonra biz vermişik 102-yə. 102-də axşamdan biz gedəndən saat 5-ə səhərəcən işıqlaşınca biz o prokuraturanın qabağında döyüş eləmişik. Vallahi onlar bir-birini istəyiblər, uşaqdılar, qanmayıblar. Özləri gedib xəbərimizdə yoxdur. Qızın özünün razılığına gecə saat 3-dən sonra gediblər, hava gediblərsə. Xəbərimiz yoxdur. İndi də axtarıq, tapırıq. Tapan kimi atasına söz vermişəm, çox gözəl atası var. Atasına söz vermişəm ki, onu tapıb verəcəm sağ. Hazırda cütlüyün axtarışı davam etdirilir. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Bərdə.